20 sentyabrda əldə olunmuş razılaşmaya uyğun olaraq, silahı yerə qoyaraq tərk silah və tərxis olunan Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətinin Azərbaycanın Qarabağ bölgəsindən Laçın Xankəndi və Kəlbəcər Basarkeçər istiqamətində çıxışı təmin olunacaq. Bunu Daxili İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Elşad Hacıyev deyib. Onun sözlərinə görə, keçidin təmin olunması üçün avtobuslar və şəxsi nəqliyyat vasitələrindən istifadə olunacaq.